sizin ayrı distansiyon mənə burada xox gəlmir. Xox gəlmir, əmi? Başa deyirəm. Başa düşdüm, mənə xox gəlmir. Mənə xox gəlmir, sənə deyirəm. Sakit danışalım. Mənə xox gəlmək lazımdır. Siz valideynlər əlində istiqamət tutsa, o düzgündür. O, biz xəbəri yox idi biz bura gəlmişik. Xeyr, o sizi yığıb bura. Siz yox, bəzə mənə yazdım burada. Mən, o bizim neçə gündür biz gəlmək istəyirik, o qoymur, bir lazımdır, lazımdır. Biz bugün nə edəmədən gəlmişik. Siz səhvət yolunuz gəlmişik. Bir də bir sizlə var. Gəldiniz, sağlığınız. Mən də sözümü deyirəm. Bütün onun qrupunda valideynlər hamısı ağzına gələni yazır. Ayıb deyir, buna mənası var. Yox, belə şeyləri yazmaya. Başqa bir şey deyilmək yox. Yəni, mən vermişəm rəhbər. Çünki mən onu çıxartmaq fikrim yox idi. O ki, getdi o, Qafqaz infoya verdi. Valideynlər başladı, parta-part yazmaq. Evlə ağlı başında olmayan səfə adamlar var. Ağzına gələn orada pozğun sözlər yazırlar. Bu düzgündür, rəhbəri. Mən rəhbərliyimə məlumat vermişəm. Özü ölçü götürsün, ta deyirdi. Mən nə işdir işə götürəm, nə işdən çıxardım. Hə? Biz mədən söhbətdən alacaq. Xeyr, yazmışsınız.